və Rusiyanın təbii ki, belə bir məqamda istəyi bu status-kuonu qoruyub saxlamaq və yeni reallığı həm Ukraynaya, həm Ukraynaya dəstək verən qərb ölkələrinə qəbul elətdirməkdir. Öz növbəsində Ukrayna təbii ki, 1991-ci ilin sərhədlərində suverenliyini bərpa etmək üçün mübarizə aparır. Bu da Ukrayna tərəfindən ciddi məna da resurslar tələb eləyir. Çünki qarşısındakı ə yenə də dünyada bəzi nəşrlərdə ikinci, bəzi nəşrlərdə üçüncü olaraq görülən bir ordudur. Ancaq ə, Qərb'in Ukraynaya dəstəyi də artıq birmənalı olmamağa başlayıb. Çünki Qərbdə də ikiqırəli yaranmağa başlayır bunun əsasında Amerikadakı prezident seçkiləridir. Ondan sonra isə respublikalar əgər ə, hakimiyyətə gələrsə o siyasət necə dəyişəcək? Daha sonra Qərbi Avropada artıq ə, Ukraynaya edilən yardımlar bir müddət saxlanılması artıq Amerika, Almaniya tərəfindən yeni Taurus raketlərinin verilməməsi, hələ saxlanılması barədə fikirlər var. Ukraynanın bildiyiniz kimi hərbi hava qüvvələri çox zəifdir, Rusiya ilə mübarizə aparacaq güvədə deyil. Bütün bu o, qarşılıqlı iki tərəflilik zəminində Rusiya-Ukrayna konflikti artıq çıxılmaza dönübdir. Bu artıq 1-ci dünya müharibəsini xatırlatmağa başladı. 100 metrlik məsafələr üçün küllü miqdarda insan həyatları fəda edilirdi, qurban olurdu və əldə olunan ərazi o qədər də diqqətə dəyər olmurdu. Artıq belə bir zəmində təbii ki, Rusiya bütün resurslarını tükətməy üzrədir və bir an öncə müharibəni başa çatdırıb artıq sülh danışıqlarında yeni reallıqlarla qərbi və ukraynanı bu yeni reallıqlara məcbur etmək istəyir. Qarşılığında Ukrayna cəbhəsində artıq buna imza ata biləcək bir siyasi lider yoxdur. Bu özünün ölüm fərmanı imzalamaq kimi bir şey olacaq.